Baş Dövlət Yol Polisi İdarəsi sürücüləri yollarda diqqətli olmağa çağırıb. Yollarda yarana biləcək qəzalar və digər xoşagəlməz halların qarşısının alınması üçün avtomobilləri idarə edərkən sürücülər diqqətli olmalı. Bəzi yolların buz bağlama ehtimalını nəzərə alaraq idarə etdikləri nəqliyyat vasitələrinin hərəkət sürətini hava şəraitinə uyğun seçmələri, zəruriyyət olmadan ötmə əməliyyatı aparmamalı, qəfil manevrlər, eləcə də kəskin tormozlama etməməli tövsiyə olunur. Qallı buzlu yollarda sürücülük təcrübəsi az olan sürücülərin belə hava şəraitində avtomobil idarə etmələrinin, onların özləri eləcə də digər hərəkət iştirakçılarının həyat və sağlamlığı üçün təhlükə yaratma ehtimalının yüksək olmasını nəzərə alaraq, qeyd olunan hava şəraitində sükan arxasında əyləşməmələri xahiş olunur.